Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allah rəhmət eləsin. Biz Xan babanı son mənzilə yola saldıq. Xan baba bizlər üçün həl çatmaz zirvəyə, şəhidlik zirvəsinə çatdı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Xan baba antiterror əməliyyatı zamanı qəhrəmancasına şəhid oldu. Və bu gün bu məzarlıqda bizim şəhidlərimiz Kamil, İlham, Elvin, Fəxrəddin, Kamil, Riyad və o cümlədən Xan baba bu məzarlıqda yatır. Bunlar bizim fəxrimizdir, bunlar bizim qürurumuzdur. Bu gün biz xalq olaraq qürurlu xalqıq. Bugünkü gün biz alnı açıq, başı dik, dediyim kimi xalq kimi qürurlu, məğrur xalqsa biz bunu şəhidlərimizə borcluyuq. Biz bunu qalib Azərbaycan xalqına borcluyuq. Biz bunu rəşadətli Azərbaycan ordusuna borcluyuq. Biz bunu Müzəffər Ali Başkomandanımıza borcluyuq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən sağ olsun, başımız sağ olsun. Yaşasın Azərbaycan, yaşasın qalib Azərbaycan xalqı, yaşasın rəşadətli Azərbaycan ordusu, yaşasın Müzəffər Ali Başkomandan. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xan baba bu bayraq uğrunda, vətən uğrunda şəhid oldu. Bu bayrağı qəlbində gəzdirirdi. Biz bu bayrağı öz canından çox sevirik ki, şəhid. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Mən bu bayrağı Xan baba əmanət olaraq sizə təqdim Azərbaycan! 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 Allah rəhmət eləsin.